Sosial şəbəkələrdə zibil qutularından dəmir toplayan 7-ci sinif şagirdi olan Muradın video görüntüləri yayılıb. Muradın sözlərinə görə, o bir ildir ki, zibil qutularından dəmir toplamaqla məşğuldur. Bir il, bir ildir. İndi yəqin ki, ata-anan bilir də bunu sənin. Murad, sənin bu işə məcbur eləyən nədir? Niyə məhz bu sənədi? Bax, burada dəmir axtarıb yığmaq. Bu şeyi seçdim. Məsələn, maşın öyrənmək, maşın düzəltməyi öyrənmək və ya təhsili artırmaq və ya məsələn, hansı bir nəsə bir fiqurlar düzəltmək, pul qazanmaq. Var da belə bir şeylər var. Niyə məhz bunları? Niyə hər gün saat neçəyə qədər sən belə gəlsin? Biz evdə soruşmurlar ki, neynəyirsən, hara gedirsən? Çölə çıxsan, biz maraqlanmırlar da valideynlərdə. Murad, yaxşı yaşayışın olsa, bilirəm də, sən də istəyirsən sənə VSB-də nə olsun, məsələn, çox şeylərin olsun. Olsa sən yenə bu yığarsan mı? Yığmazsan da. Yəni, yaxşı geyinsin, yaxşı VSB-də nə olsa, nə bilim, atın imkanı olsa, yəqin ki, sən elə ürəyin istədiyi şeyləri alsa, yəqin ki, sən eləməzsən də, bunu gəzməzsən. Düzdür, Murad? Sənə mən çox sağ ol deyirəm, müsahibə verdiyi verə qəqəş. Allah səni qorusun. Çox sağ ol qəqəş. Allah razı olsun, Murad.